Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Mike Pompeo Sergey Lavrovla Venezuela böhranını müzakirə edir. Şrilankada partlayışları törədənlərin hamısı zərərləşdirilib. Reuters-in Myanmada həbsdə olan iki jurnalisti azad edilib. ABŞ dövlət katibi Mike Pompeo Venezuelada siyasi böhranla bağlı iki ölkə arasında yaşanan gərginliyi müzakirə etmək üçün bazar ertəsi Rusiyalı həmkarı Sergey Lavrovla görüşüb. Hər iki yüksək səviyyəli diplomat xarici ölkənin Venezuelaya müdaxiləsini istəmədiklərini bildirib. Mən açıq aydın bildirdim ki, Venezuela demokratiyaya layiq ölkədir. Heç bir xarici qüvvə bu ölkəni istiqamətləndirməməli və ya daim hərbi yolla ölkəyə müdaxilə etməməlidir. Ona görə də biz Kubanın oradan çıxmasını istəyirik. Biz İranın və Rusiyanın oradan çıxmasını istəyirik. Biz bu barədə müzakirə apardıq və biz maraqlarımızın məsələnin həllinə yol tapa biləcəyi barədə müzakirələrə başladıq. Mən əminliklə deyə bilmərəm, istənilən nailiyyət əldə edilə biləcək ya yox. Amma biz müzakirələri davam etdirəcəyik deyə Mike Pompeo bildirib. Görüşdən sonra Rusiya Xarici İşlər Naziri Lavrov da öz növbəsində müxbirlərə bildirib ki, o Pompeo-ya xəbərdarlıq edib ki, ABŞ hərbisinin Venezuelaya müdaxilə etməsi fəlakətli və əsassız olacaq. NATO-nun baş katibi Jens Stoltenberg ittifaqa üzv olan Türkiyə ilə Birləşmiş Ştatlar arasında Ankaranın Rusiyadan S-400 raket sistemi alması səbəbilə gərginliyin artdığı bir vaxt Türkiyə paytaxtına səfər edib. NATO başçısının səfəri Ankaranı Rusiyanın raketlərini almamağa razı salmaq cəhdi kimi qiymətləndirilib. Stoltenberg, Türkiyə prezidenti Recep Tayyip Erdoğan, habelə Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə görüşüb. Biz bir sıra məsələlər, o cümlədən NATO-Avropa İttifaqı münasibətləri və Türkiyənin S-400 raketlərini almasını müzakirə etdik, Çavuşoğlu Twitter hesabında yazıb. Stoltenberg səfəri Moskvanın S-400 raket sistemini Türkiyəyə çatdırmasından bir neçə həftə öncəyə təsadüf edib. Vaşinqton Türkiyəyə Rusiyadan əhəmiyyətli silah alışına qadağa qoyan Amerikanın rəqiblərinə qarşı sanksiyalar vasitəsilə mübarizə aktı altında sanksiya tətbiq etməklə təhdid edib. ABŞ rəsmiləri iddia edir ki, Rusiya raketləri NATO-nun müdafiə sistemlərini, xüsusilə də ABŞ-ın Türkiyə ilə ortaq istehsalı olan ən son döyüş təyyarəsi F-35-i vura bilər. Bu çıxılmaz vəziyyətə həll yolu tapmaq üçün vaxt daraldığına görə Erdoğan NATO-nun üzləşdiyi riskləri vurğulayıb. Biz elə bir zamandayıq ki, terrorizm kimi təhlükələr birbaşa ittifaqın təhlükəsizliyinə təsir göstərir, deyə Erdoğan bazar ertəsi Stoltenberg-in də iştirak etdiyi çıxışı zamanı bildirib. Beynəlxalq təhlükəsizlik mühitində ciddi ziddiyyətlər var, deyə o əlavə edib. Analitiklər bildirir ki, Ankara Stoltenberg-i S-400 məsələsində tərəf tutmaqdan yayınan və diyaloq aparmağın vacibliyini vurğulayan vicdanlı vasitəçi olaraq görür. Lakin Stoltenberg artıq mövqeyini sərtləşdirir. Hərbi təchizatla bağlı qərarları ölkələr özləri verir. Lakin daha öncə qeyd etdiyim kimi silahlı qüvvələrimizin əməkdaşlığı əməliyyat və missiyalarımızın həyata keçirilməsi baxımından NATO üçün zəruridir, deyə Stoltenberg bazar günü Türkiyənin Dövlət Anadolu Xəbər Agentliyinə müsahibəsində bildirib. Mən Türkiyənin ABŞ-ın Patriot raket sisteminin mümkün alışını müzakirə etməyə dəstəkləyir. Təşviq edirəm, deyə Stoltenberg bildirib. Vaşinqton Rusiyanın S-400 raketi alternativi olaraq özünün Patriot raket sistemini təklif edir. Şrilankanın müvəqqəti polis rəhbəri bildirib ki, Pasxa günü baş verən partlayışların şübhəlilərinin hamısı ya həbs olunub, ya da öldürülüb. Yayılan səs yazısında Vikramaratne bütün şübhəlilərin şəxsiyyətinin qısa bir müddət ərzində müəyyən edildiyini qeyd edib. Pasxa bayramı günü Şrilankada 160 insanın ölümünə və yüzlərlə digərinin yaralanmasına səbəb olan silsilə partlayışlara görə məsuliyyəti İslam Dövləti qrupu öz üzərinə götürüb. Şrilanka prezidenti Maitripala Sirisena Kolomboda müxbirlərə deyib ki, ada ölkəsində təxminən 140 nəfərin IŞİD-lə əlaqəsi müəyyən edilib və Şrilanka hökuməti IŞİD-in ölkədəki fəaliyyətinə tam nəzarət etmək imkanına malikdir. Reuters-in Myanmada həbsdə olan iki jurnalisti azad edilib.
Jurnalistlər prezident Win Myint'in 1000 nəfərin əf fərmanı ilə azadlığa buraxılıb. 2017-ci ilin dekabr ayında həbs edilən Valon və Kiaf Soeo ölkənin məxfilik qanunlarını pozmaqda ittiham olunub. Onlar polis və əskərlər tərəfindən 10 Rohingyalı müsəlman kişinin qətlini araşdırırdı. Valon və Kiaf Soeo'nun həbsdən çıxışını ailələri və həmkarları sevinclə qarşılayıb. Biz həqiqətən də çox xoşbəxtik, çox həyəcanlıyıq. Nə deyəcəyimi bilmirəm, deyə Valon bildirib. Mən ailəmi görmək istəyirəm. Bu axşam onlarla bərabər kinoya getməliyik, deyə Kiav Soo müxbirlərə deyib. Onların azadlığı apellyasiya şikayətlərinin təmin edilməməsindən 2 həftə sonraya təsadüf edir. Ali məhkəmənin hakimi Aun Neng hökmün ittihama uyğun olduğunu demişdi. Jurnalistlərin hər ikisi Pulitzer mükafatı qazanıb. Mühüm xəbər verir. Reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.